Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xəbər verdiyimiz kimi, blogger, sosial şəbəkələrdə Eniko Sayağı kimi tanınan Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə Heydər Əliyev prospektində Ramiz Ayvazovun idarə etdiyi yük maşınına çırpılıb. Nəticədə avtomobildə olan Nicat Şakirlinin dostu, Gəncə şəhər sakini 1996-cı il təvəllüdlü Ruslan Məmmədov ölüb. Sürücü Nicat Şakirli və Fəxri Rüstəmov təbibin tabeliyindəki tibb müəssisələrinə təxliyə olunublar. Nicat Şükürlünün qolu amputasiya olunub, reanimasiyadadır. Hadisə yerinə kömək etmək üçün gələn vətəndaş Fəxri Rüstəmov xəsarət alıb. Nəqliyyatın hərəkətini tənzimləməyə çalışan polis əməkdaşını isə maşın vurub. Maraqlıdır, sürücü Nicat Şakirlini qəza səbəblə hansı cəza gözləyir? Məsələ ilə bağlı sfera azı açıqlama verən vəkil Mehman Muradlı ekspert isə rəyindən sonra məsələnin aydınlaşacağını qeyd edib, ətraflı. Sürücü əgər sükanda olarkən içkili vəziyyətdə olubsa, bu zaman onu 5 ildən 8 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Əgər sürücü sükan arxasında içkili olmayıbsa, bu zaman 2 ildən 6 ilədək azadlıqdan məhrum edilə bilər. Ekspert isə rəyindən sonra tətbiq ediləcək cəza artar yaxud azala bilər. Vəkil sözü gedən hadisə ilə bağlı azadlıqdan məhrum etmə cəzasına alternativ olaraq cərimə tətbiqinin qanunla nəzərdə tutulmadığını da qeyd edib.